Milli Nöqtə az bildirir ki, ARB TV-nin günün ardınca verilişində mövzu ilə bağlı reportaj yayımlanıb. Ölkəmizdə əlil şəxslərin rifahının yaxşılaşdırılması, onların cəmiyyətə inteqrasiyası istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Çünki onların işləmək, hər hansı bir sahədə fəaliyyət göstərmək kimi imkanları sağlam insanlardan məhduddur. Bu baxımdan da bu kateqoriyadan olan insanlara müxtəlif güzəştlər tətbiq olunur. Hər hansı bir növbəlilik prinsipində bu şəxslər önə çəkilir, bəzi dövlət orqanlarında onların işi daha tez həll oluna bilir. Ancaq bir məsələ var ki, bu şəxslər cəmiyyətimizin bir üzvü olduğundan onların da sağlam insanlar kimi müəyyən tələbatları ehtiyacları var. Bu da ilk növbədə kommunal xidmətlərlə bağlıdır. Ancaq məsələ burasındadır ki, hazırda kommunal xidmətlər sahəsində bu kateqoriyadan olan vətəndaşlara heç bir güzəşt tətbiq olunmur. İstər qiymət cəhətdən, istərsə də digər məsələlərdə qanun çərçivəsində ödəniş həyata keçirirlər. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbraili bildirib ki, qanunvericiliyə görə kommunal güzəşt haqqlarında heç kimə güzəşt yoxdur. Əlillər, müharibə iştirakçıları, milli qəhrəmanların heç birinə güzəştlər edilmir. Elə Azərqaz İctimai Birliyindən də verilən məlumata görə, əlil şəxslərə heç bir güzəşt tətbiq olunmur. Əlil şəxslər də işlədikləri qazın əvəzində ödəniş etməlidirlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yerli bölməsindən isə bildirilib ki, əlillərə güzəştlər ancaq onların müalicəsi istiqamətində aparılır. Yəni, onlar üçün xüsusi istirahət, həmçinin hər hansı bir müəyyən olmuş xəstəliklə bağlı pulsuz müayinə, müalicə işləri aparıla bilər. Dövlət Sosial Müdafiə Fondunun əməkdaşı Qara Şahmuradov bildirib ki, onların müraciəti əsasında növbəli şəkildə istirahət mərkəzlərinə göndərilir. Onların orada da hər cür istirahət üçün şərait yaradılır. Ünvanlı sosial yardım üçün müraciət edən ailələrin ailə tərkibində birinci qrup əlil və sağlamlı imkanları məhdud 18 yaşına da uşaqları varsa və həmin əlillərə qulluq edən ailə üzvü işçi kimi götürülə bilər. Ekspertlər isə hesab edirlər ki, hazırki vəziyyətdə əlillərin kommunal xidmətlərdən azad olunması yaxud da ödənişlərdə güzəşt tətbiq edilməsi məqsədə uyğun hal deyil. Çünki belə olduğu təqdirdə bəzi şəxslər bu cür hallardan su istifadə edə bilər. Bu zaman isə qanunsuzluq halları baş verər ki, bu da birbaşa büdcəyə ziyandır. Əlillər İttifaqının rəhbəri Davud Rəhimli isə bildirib ki, Azərbaycanın ərazi bütövlüyündə iştirak etmiş və əlilliyi olan insanlar dövlət tərəfindən mənzil və maşınla təmin ediliblər. Eyni zamanda qeyd etdiyim imtiyazlar həmin kateqoriyaya bərabər tutulan şəxslərə də aid edilir. Burada 20 yanvar, Çernobıl hadisələri və Böyük Vətən müharibəsi zamanı əlil olmuş insanlar götürülür. Digər imtiyaz mənzil sayəsində gözdən əlil insanlar üçündür. Bu insanlar üçün də yeni mənzillər tikilir. İttifaq rəhbəri əlilliyi olan şəxslərə kommunal xidmətlərdə güzəşt olunmalıdırmı sualını isə belə cavablandırıb. Hazırki zamanda bəlkə də mümkün olardır, lakin bu, digər bir məsələyə gətirib çıxarır. Bu da imtiyazlar zamanı bundan sui-istifadə hallardır. Hazırda elə kateqoriyada əlil olan insanlar var ki, onlar üçün bu güzəştlərin olması vacibdir. Davud Rəhimli bildirib ki, 50 insanlar işləyərsə, onların pensiyaları və sosial müavinətləri kəsilməyəcək. Üçüncü qrup 50 insanlar əmək qabiliyyətinə sahibdirlər. Söhbət burada birinci və ikinci qrup 50-lərdən gedir. Əvvəllər tibbi sosial ekspert komissiyasından keçən zaman verilən araşda bu insanlar əmək qabiliyyətsizdir yazılırdı və bu səbəbdən işə götürülmürdülər. Hazırda o araşda elə söz yazılmır. Bu səbəbdən həmin insanlar da işləyə bilərlər. Həmin məlumatda düzgün deyil ki, 50 olan insanlar işləyərsə pensiya və sosial müavinət almayacaq. Belarus prezidenti Lukaşenko, Ermənistanın baş naziri Nikol Paşinyanın da iştirak etdiyi Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Kollektiv Təhlükəsizlik Şurasının növbədən kənar sessiyasında Azərbaycan-Ermənistan arasındakı gərginlikdən danışıb. Axaraz reportda sinadla xəbər verir ki, dövlət başçısının çıxışından bir hissəsi Pul Pervogo Telegram kanalı dərc edib. Aleksandr Lukaşenko hər iki ölkəni dost ölkə adlandırıb və bütün məsələləri Azərbaycanın hazırki rəhbərliyi ilə həll etməyə çağırıb. Dövlət başçısı Azərbaycanı və Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı üzvü olan Ermənistanı dost ölkələr hesab edib və bəyan edib ki, Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatı üzvlərinə və Azərbaycana qarşı çıxmaq mümkün deyil. Məsələ çox həssas və kövrəkdir. Məsələ sadəcə bir tərəfdə Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatının, digər tərəfdə isə Azərbaycanın olması deyil. Bunlar bizim iki dost ölkəmizdir. Bəli, onlar həqiqətən də bir dövlət idilər. Amma bundan da çox biz MDB-nin üzvüyük. Azərbaycan və Ermənistanla birlikdə, bizə yaxın olan Pravoslav Ermənistanla və bizə çox yaxın olan Müsəlman Azərbaycan dövləti ilə çox sıx əlaqələrimiz var. Bu, Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatının digər üzvləri, o cümlədən 30 milyon müsəlmanın olduğu Rusiya Federasiyası üçün xüsusi əsasdır. Yəni, bütün nüanslar, bütün amillər nəzərə alınmalıdır. Lukaşenkonun fikrincə, Azərbaycan Kollektiv Təhlükəsizlik Müqavilə Təşkilatında heç kimə düşmən deyil.
Məgər Azərbaycan burada olan dövlət və dövlət başçılarına hansısa düşmən və ya rəqib deyir? Yox. Prezident Putinin dediyini təsdiq edirəm ki, həm Ermənistan, həm də Azərbaycan bizim doğma dövlətlərimizdir. Vəziyyətin özəlliyi də budur. Biz bunu göz ardı edə bilmərik. Ona görə də bir tərəfdə kollektiv müqavilə təşkilatında bizimləsiniz ya yox sualını qaldırmaq, digər tərəfdə isə Azərbaycana qoymaq olmaz. O, tərəfləri yekdil fikrə nail olmağa çağırıb. Bu yekdil fikri baxmadan dəstəkləyəcəyini vurğulayıb. Belarus lideri kollektiv müqavilə təşkilatı üzvlərinə öz mövqelərini müəyyənləşdirməyi təklif edən Nikol Paşinyanda tənqid edib. Siz tələb etdiniz ki, öz mövqeyimizlə bağlı qərar verək. Siz bizim mövqeyimizi bilmirsiniz. Biz qonşu dövlətlər arasında münaqişənin sülh yolu ilə həll olmasını istəyirik. İkinci, qaldırdığınız sual. Ermənistanın ərazi bütövlüyünü bərpa etmək üçün mənə yol xəritəsi verin. Hansı yol xəritəsi? Mən sizə dərhal cavab verirəm. İlham Əliyevlə oturun, lazım gəlsə Rusiya prezidentindən xahiş edin, qərar verin. Bu gün qərar verməsiniz, daha sonra pis olacaq. Yaxın zamanlarda üç tərəfli görüş gözlənilir. Bunu Xarici İşlər Nazirinin müavini Xələf Xələfov deyib. O bildirib ki, Praqada əldə olunan razılaşmaların davamı olacaq. Əsas məsələ sülhə getməkdir. Tərəflər bir-birinin ərazi bütövlüyünü və suverenliyini dəstəklədikləri çərçivədə də işlər davam etdirilməlidir. Bu istiqamətdə siyasi iradə hər iki tərəfdə ardıcıl olmalıdır. Hesab edirik ki, Ermənistan rəhbərliyi öz məsuliyyətini başa düşür. Xarici İşlər Nazirinin müavini bildirib ki, Ermənistan həm öz özəllikləri, həm də beynəlxalq birlik qarşısında məsuliyyət daşıyır. Xələf Xərəfovun sözlərinə görə, Ermənistan müəyyən sənədlər imzaladığından götürdüyü öhdəlikləri yerinə yetirməlidir. Bugün Cənubi Qafqazda və Ermənistan-Azərbaycan münasibətlərində sülhdən başqa alternativ yoxdur. Bugün biz sülh müqaviləsinə nail olmalıyıq. Sülh müqaviləsi üçün vacib olan bütün addımları atmalıyıq. O addımlar konkret olmalıdır. O addımlar əldə olmuş razılaşmalara uyğun olmalıdır, deyə nazir müavini bildirib. Xələf Xələfovun sözlərinə görə, Ermənistan hər gün fərqli bəyanatlar verir. Artıq regionumuzda və region ətrafında vəziyyət o şəkildə inkişaf edir ki, artıq sülhdən qaçmaq Ermənistan üçün yaxşı olmayacaq. Ermənistan öz mövqeyini ortaya qoymalıdır və sülhə aparan yolda lazım olan bütün addımları atmalıdır, deyə Xələf Xələfov əlavə edib.